Ordumuzun Naxçıvanda komanda qərargah təlimi başlayıb. Ən son xəbərlər üçün videonu bəyənib kanala abunə olub. Naxçıvan qarnizonu qoşunlarının 2021-ci tədris ilinə uzlaşma planına əsasən iyunun 7-sində növbəti komanda qərargah təlimi başlayıb. Müdafiə Nazirliyindən Nocomint AZ-a verilən məlumata görə komanda qərargah təliminə cəlb olunan birləşmə və hissələr düşmənin güclü radioelektron vasitələrinin təsiri altında aidiyyəti üzrə müxtəlif dərəcəli döyüşə hazır olma səviyyəsinə gətirilərək ehtiyat təyinat rayonlarına çıxarılıb və idarə etmə orqanlarının ərazidə açılması təmin edilib. Qoşunların gizli və operativ fəaliyyətini təmin etmək üçün mexanikləşdirilmiş piyada və xüsusi təyinatlı bölmələrin digər qoşun növü bölmələri ilə qarşılıqlı fəaliyyətinə xüsusi diqqət yetirilib. ABŞ Ermənistan mina xəritələrini verməlidir. Azərbaycanın azad edilmiş ərazilərinin minalardan təmizlənməsi üçün bütün xəritələri təhvil vermək lazımdır. Nocomint AZ xəbər verir ki, buna ABŞ Dövlət Katibinin Avropa və Avrasiya işləri üzrə köməkçisi vəzifəsini icra edən Filip Riker deyib. Azərbaycanlı jurnalistlərin Kəlbəcər rayonunda minaya düşərək həlak olması barədə Riker bu hadisəni faciə adlandırıb. İnsanların mina partlaması nəticəsində həyatını itirməsi faciədir. Hesab edirik ki, bütün xəritələri təhvil vermək lazımdır. Biz ərazilərin minalardan təmizlənməsi prosesində texniki yardım göstərə bilərik. Riker Ermənistanla Azərbaycan sərhədində baş vermiş son hadisələrdən narahatlığını bildirib. Biz tərəfləri məsələni tez bir zamanda dinc yolla həll etməyə çağırırıq. Tərəflər ATƏT Minsk qrupunun sədirliyi ilə substantiv danışıqları bərpa etməlidir. Müdafiə Nazirliyi Laçında bugün saxlanılan erməni əskəri qaytardı səbəb. Aparılmış əlavə araşdırmalar nəticəsində məlum olub ki, 2021-ci iyunun 8-də Ermənistan-Azərbaycan sərhədinin Laçın rayonu ərazisində saxlanmış Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçusu Artur Kartanyan Azərbaycan ərazisində təxribat diversiya məqsədi ilə daxil olmayıb. Bu barədə AXAR AZA Müdafiə Nazirliyindən məlumat verilib. Nazirliyin məlumatına görə Artur Kartanyanın yolunu azaraq Azərbaycan sərhədini keçməsi müəyyən edilib. Kartanyanın ilkin dindirmə əsnasında özünü şübhəli apardığına və qeyri-dəqiq cavab verdiyinə görə onun Ermənistan Silahlı Qüvvələrinin diversiya qrupunun hərbi qulluqçusu olması barədə şübhələr yaranıb. Qeyd olunanları nəzərə alaraq Kartanyan qarşı tərəfə geri təhvil verilib. Bununla Azərbaycan tərəfinin humanist davranışını növbəti dəfə nümayiş etdirərək ölkəmizə qarşı cinayət törətməmiş şəxsin geri qaytarılmasını təmin edir. Heli dəhlizi ilə bağlı Azərbaycan və Türkiyənin geniş hədəfləri var Koçaryandan kritik açıqlama. Ermənistan bloku bölgədə kommunikasiyaların açılmasının tərəfdarıdır, lakin Mehri dəhlizi anlayışına qarşıdır. Konkret Az News AM saytına istinadən xəbər verir ki, bu fikirləri Ermənistanın ikinci prezidenti Robert Koçaryan səsləndirib. Koçaryan öz sərsəm fikirlərini yeni ermənilərə sırmağa çalışıb. Hamının bunu düzgün başa düşməsini istərdim. Biz rabitə əlaqələrinin açılmasının tərəfdarıyıq. Yolların açılmasına qarşı çıxmaq anormallıq olardı. Ancaq dəhli sözü məni narahat edir. Çünki Azərbaycanda və Türkiyədə dəhli sözündən nə anladıqlarını bilirəm. Bu, Ermənistanın dəhliz ərazisindəki suverenliyini məhdudlaşdırmaq deməkdir. Bu, qəbul edilə bilməzliyə Koçaryan vurğulayıb. Ermənistanın sabiq prezidenti deyib ki, bütün yollar açılmalıdır və bu, hər kəs üçün faydalıdır. Müasir dünyada blokadaların olması yaxşı deyil, ancaq bundan artıq olmamalıdır. Çünki Azərbaycan və Türkiyənin geniş hədəfləri var. Əvvəlcə bir dəhliz, sonra çox, sonra daha böyük nəticədə Ermənistan üçün ciddi bir təhlükəsizlik problemi ortaya çıxacaq deyə Koçaryan əlavə edib. Koçaryanın bu açıqlamaları Ermənistanda seçki qabağı proseslərin gərginləşdiyini deməyə əsas verir. Digər tərəfdən Azərbaycanın qətiyyəti əldə olunan razılaşmaların yerinə yetirilməsinin Ermənistandan tələb olunması Koçaryan və onun kimi revanşistlərə dəstək verənlərə əməlli başlı qorxuya salıb. Oğlumu Azərbaycandakı əsirlərlə dəyişdirməyə hazıran Paşinyan. Ermənistanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan Azərbaycanda əsirlikdə olan erməni diversantların əvəzinə oğlu Aşot Azərbaycan prezidenti İlham Əliyevə təhvil verməyə hazır olduğunu bəyan edib. Bəyanat keçmiş prezidentlər Serj Sarkyan və Robert Koçaryanın qınağına cavab olaraq verilib. Mən Əliyevlə rəsmi olaraq danışıram. Azərbaycanda əsirlikdə olan erməni diversantların əvəzinə oğlum Aşotu təklif edirəm deyə Nikol Paşinyan bildirib. Ermənistan Kərkidən imtina etdi. Erməni jurnalist Nari Hokikyan Kərki kəndi ilə bağlı maraqlı iddia ilə çıxış edib. Mitbat AZ xəbər verir ki, onun iddiasına görə 2019-cu ili Liraskorus və Ermənistan-İran dövlətlər arası avtomobil yolu təmir edilərkən bu istiqamətdə yerləşən Kərki yolundan yan keçilib. SRI xəritələrində Azərbaycan anklavı hesab olunan Kərkidən keçən və uzunluğu 3 kilometrə çatan yolda heç bir iş görülməyib, lakin 3 kilometrdən sonra təmir işləri yenidən davam edib deyə o bildirib. Biz də Ermənistan ərazisində mina basdıraq, onlar da görsünlər ki, Azərbaycan ordusu mütləq şəkildə antiterror tədbirləri həyata keçirməlidir. Başqa yolu yoxdur, erməniləri qorxutmaq lazımdır.
Güman edirəm ki, ərazilərimizə daxil olan diversantların Azərbaycan ordusu tərəfindən saxlanılması ordumuzun sərhədlərdə möhkəmləndirmə işlərini uğurla aparmasına zəmin yaradır. Bunu Pravda Azı açıqlamasında politoloq Qabil Hüseyni deyib. Politoloq bildirib ki, ermənilər sərhədlərin tam olaraq müəyyənləşdirilməməsindən sui-istifadə edirlər. Bildiyimiz kimi, ötən günlərdə Kəlbəcər rayonu ərazisində erməni diversiya qrupundan 6 nəfər Azərbaycan ordusu tərəfindən saxlanılıb. İyunun 8-də isə Laçın rayonunda yenidən bir nəfər diversantın tutulması onu göstərir ki, ermənilər sərhədlərin tam möhkəmlənməməsindən istifadə edərək ərazilərimizə qanunsuz şəkildə daxil olur və mina döşəyirlər. Bu isə təbii olaraq fəlakətə səbəb olur. Elə 4 gün bundan qabaq ikisi jurnalist olmaqla 3 nəfərin xidməti vəzifələrini yerinə yetirərkən minaya düşərək həlak olduqlarının şahidi olduq. Bütün bunlar təsdiq edir ki, ermənilərin apardığı mina müharibəsi partizan xarakteri almağa başlayıb. Ermənilər özləri açıq etiraf edirlər ki, Kəlbəcər rayonunu 17 maşın mina daşıyıb bastırıblar. Beləliklə, Azərbaycan təcili olaraq tədbirlər görməli, sərhədlərimiz möhkəmləndirilməlidir. Hesab edirəm ki, qanunsuz olaraq Azərbaycan ərazisində daxil olan diversantların olduğu hər nöqtəyə atəş açılmalıdır. Biz də Ermənistan ərazisində mina bastıraq, onlar da görsünlər ki, mina bastırmağın nəticəsi necə olur. Yoxsa ermənilər sakit dayanmayacaqlar. Güman edirəm ki, ərazilərimizə daxil olmaq istəyən diversantların Azərbaycan ordusu tərəfindən saxlanılması ordumuzun sərhədlərdə möhkəmləndirmə işlərini uğurla aparmasına zəmin yaradır. Hüseynli həmçinin ermənilərin Kəlbəcər ərazisində 17 maşın mina bastırmaları ilə bağlı verdikləri açıqlamaya da münasibət bildirib. İnanmıram ki, sərhəddən 17 maşın keçsin, mina bastırsın və Azərbaycan ordusu bunu hiss etməsin. Nəzərə almaq lazımdır ki, qeyd olunan sayda minanı bastırmaq üçün bir neçə saat vaxt lazımdır. Ermənilər sadəcə Azərbaycan əhalisi arasında panika yaratmaq istəyirlər ki, onlar köç edib doğma torpaqlarına qayıtmasınlar. Hesab edirəm ki, bu məlumatlar uydurmadır. Belə başa düşürəm ki, Allah bizdən üz döndərib Nikol Paşinyan. Konkret az erməni mediasına istinadla bildirir ki, bu fikri bugün Araqatsot bölgəsində seçki kampaniyası aparan baş nazir Nikol Paşinyan səsləndirib. Belə başa düşürəm ki, Allah bizdən üz döndərib. Bura cənnətdir, ancaq bugünə qədər bu cənnətdən həz ala bilmədik. Bu torpaqlar həqiqətən vəd edilmiş torpaqlardır deyə Paşinyan vurğulayıb. Nikol Paşinyan Araqatsotunu cənnət bağçası ilə müqayisə edib. Biz cənnətdə yaşayırıq, amma ölkəmizi cənnətə çevirə bilmədik. Bu böyüklükdə bir ölkədə yaşayarkən böyük bir ölkədə yaşadığımızın fərqinə varmadıq deyə əlavə edib. Baş nazir bu dövrdə müəyyən qüvvələrin hakimiyyəti ələ keçirmək istədiklərini, ancaq nəyin bahasına olursa olsun hakimiyyəti qoruduqlarını qeyd edib. Biz bu dövləti bizim üçün deyil, sizin üçün qoruduq və qoruyacağıq deyə Araqatsot sakinlərini arxayın edib.